Hacı Aslanov metrosuna yaxın Gəncə prospektində Araz Marketin arxasında. Tam yaşayışlı binada ümumi sahəsi 80 kvadrat, 3 otağa düzəlmə super təmirli mənzilimiz satışa çıxdı. İlk öncə sizə mənzilin qonaq otağını göstərim. Mənzildə təmirdən sonra yaşayış olmayıb, nə mebel, texnika görürsüz, hamısı qiymətə daxildir. Mənzil şəxsi istifadə üçün təmir olub. Mənzilin dəhlizi, giriş qapısı, sağ tərəfində güzgülü açarlıq, sol tərəfində dəhliz mebeli yığılıb. Bura mənzilin mətbəx hissəsi. Mətbəxin ölçüsü də normaldır. Qarşısında açıq eyvanı var. Görüntü şəhər dəniz istiqamətindədir. Mətbəx mebeli tam yığılıb, aksesuarları, texnikası hamısı quraşdırılıb, hazır vəziyyətdədir. İstilik sistemi kombi sistemidir. Dəhlizin döşəməsi qranit mərmər isti döşəmə ilə təchiz olunub. Bura böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Burada da mebel, texnika hamısı yığılıb hazır vəziyyətdədir. Yataq otağının da görüntüsü şəhər dəniz istiqamətindədir. Mənzilin düzəlmə olan uşaq yataq otağı. Burada da mebellər yığılıb. Sanitar qovşaqlar ayrı-ayrıdır. Bura sanitar qovşaq və hamam hissə. Əziz izləyicilər, gördüyünüz bu mənzil 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 80 kvadrat ümumi sahəsi var. 2 otaqdan 3 otağa düzəlmədir. Tam əşyalı satılır, sənəd müqavilə, qiymət 225 min manat. Kimə maraqlı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun, bizi izləmədə qalın.